Türkmenim, hoş gördük. Hoş gününüz olsun. Türkmenim, bütün Azerbaycan, ister Rusya, ister Azerbaycan'ın dikkati, Azerbaycan ictimaiyyatının dikkati sabah baş tutacak Soçi prezidentlerin, Rusya ve Azerbaycan prezidentlerinin Soçi görüşündədir. Ümumiyyətlə, dəfələrlə olub ki, bu iki prezidentlər müxtəlif iki tərəfli, eyni zamanda digər təşkilatların, qurumların iclaslarında belə dəfələrlə görüşüblər. Amma nədənsə Soçi görüşündə bu görüşə daha xüsusi olaraq xüsusi bir yanaşma var. Nədir bunun səbəbi? Əvvəla, onu deyim ki, bu səfərin statusu dövlət səfəri kimi müəyyən edilib və bu çox mətləblərdən xəbər verir. Birincisi, demək, hər iki lider tək iki ölkənin maraqlarına cavab verən deyil, eləcə də bölgəmiz üçün və Avrasiya məkanına aid, hətta qlobal proseslərə aid məsələləri müzakirə edəcəklər və ona görə də burada həm siz qeyd etdiyiniz kimi Azərbaycan səviyyəsində, həm Rusiyanın cəmiyyət səviyyəsində bu məsələ çox geniş müzakirə obyektinə çevrilib və xəbərlər var ki, çox əhəmiyyətli dövlətlər arası, hökumətlər arası və eləcə də nazirlər arası sənədlərə imzalar atılacaq. Yəni, bu deməyə əsas verir ki, yəni, münasibətlərimiz ilk növbədə iqtisadi zəmində. Onlar yeni keyfiyyət mərhələsinə artıq keçmək üzrədir və bunun üçün lazımı hazırlıq prosesləri təmin edilib və bu baxımdan da mən deyərdim ki, hər iki dövlətin bir-birində olan marağı durmadan artır və bu müstəvidə məhz Azərbaycan-Rusiya münasibətləri qəti demək olar ki, beynəlxalq əhəmiyyətli faktora, amilə çevrilib. Yəni, Azərbaycanın əhəmiyyətini artıran amillər nədən ibarətdir sizcə indiki situasiyada? Bilirsiniz, birincisi Azərbaycan dinamik inkişaf edən və sabit ölkədir. Bax, dəfələrlə burada vurğuladıb ki, dünya biznesi hara diqqətini yönəldir? İlk növbədə o dövlətlərə, o məkanlara ki, orada sabitlik var, adekvat siyasi elita var və onun bütün addımları haradasa konstruktiv mənada özünü ifadə edir. Və bu baxımdan da Azərbaycana diqqət getdikcə artır. O cümlədən də Rusiya kimi dövlət, yəni çevik siyasət yeritmək istəyən bir məmləkətdir. Sonra dünya proseslərində öz sözünün çəkisini artırmaqdadır və bu baxımdan da Rusiyanın özü üçün həqiqətən də etibarlı və funksional hərəkət edə bilən subyektlərlə münasibətlərini həm qurub, həm də genişləndirmək vacib bir məsələyə çevrilir. Və bu baxımdan da mən deyərdim ki, Azərbaycan sözün əsil mənasında bölgədə çox əhəmiyyətli dövlətdir və bunu mən xahiş edirəm bir trafaret kimi qəbul etməsin heç kəs. Niyə? Çünki bütün beynəlxalq səviyyədəki oyunçuların hamısının renomesi var. Onların faydalıq əmsalını əks etdirən bir kateqoriyalar var. Sonra göstəricilər var. Və bu baxımdan Azərbaycan sözün əsl mənasında dəb yarada bilən bir məmləkətdir. Və öz faydalı fəaliyyətinə daim bir çox qonşularımızı, digər ölkələri, istər Avropanın yaxınında, yəni şərqində olan, istər cənubunda olan məmləkətləri biz qatmağa müvəffəq oluruq və bunun çox böyük əhəmiyyəti var. O cümlədən də Rusiya belə bir ölkə ilə qonşu olub və onun müsbət göstəricilərini nəzərə almaması o qeyri-mümkündür. Və bu baxımdan da təbii iki məhsullar oyun nümayiş etdirən, sonra funksiyasını özündə daşıyan bir məmləkətin bir-birindən uzaq durması qeyri-mümkündür. Yəni, bu anormal bir vəziyyətdir. Əlbəttə ki, Tofiq bəli, maraqlıdır. Ümumiyyətlə, son vaxtlar Avropa İttifaqı ölkələrinin Qafqazada xüsusi bir münasibəti formalaşır. Konkret olaraq Angela Merkelin bölgəyə səfərini mən nəzərdə tuturam. Yəni, illər idi ki, ümumiyyətlə, Almaniyanın bu bölgəyə səfəri yox idi. Ümumiyyətlə, müşahidə olunmurdu. Nədir bu marağı səbəb olan əsas amil? Mən hətta sizin sözünün qüvvəti yada salmağa yerinə düşərdi ki, birincisi, Merkelin Azərbaycana gəlməsinə qədər Prezident İlham Əliyev Avropa İttifaqına səfər etdi. Brüsseldə çox vacib, mühüm görüşlər və danışıqlar keçirdi. Ondan sonra Macronun dəvəti ilə Parisə getdi. Sonra İtaliya Prezidenti Sergio Mattarella Bakıya gəldi səfərlə. Və siz qeyd etdiyiniz kimi Angela Merkel Bakıya təşrif gətirdi. Nədir bu Avropa İttifaqının belə? Avropa İttifaqının birincisi qonşuluq siyasətinin güclənməsini biz müşahidə edirik. Bu tək Avropanın istəyi deyil. Ola bilsin ki, bu həm də onun şərq tərəfdaşlarının, qonşularının istəyidir. Ancaq burada həm də biz bir fenomenal bir məqamın şahidi oluruq. Birincisi, Avropaya
Trump Amerikası bu saat xüsusi bir, mən deyərdim, və gözlənilməz bir münasibət bəsləyir. Ona qədər, Trumpa qədər rəsmi Brüssel Washingtonun demək olar ki, təzyiqinin altında idi. Yəni bir qayda olaraq və onunla tənzimləyirdi öz hərəkətlərini, öz niyyətlərini. Hətta orada bir xoşa gəlməz bir məqam da var idi ki, məhz Washingtonun təkidi ilə Avropa İttifaqı və xüsusilə də Almaniya və xüsusilə də Angela Merkel bir çox ölkələr, o cümlədən Azərbaycana da yersiz təpkilər göstərirdi, sonra yersiz təzyiqlər edirdi ki, demokratiya, nə bilim, insan haqları və s. kimi məsələlər güya bizdə narahatçılıq doğurur, güya onlardan narahatçılıq doğurur. Ancaq əslində biz indi gördük ki, həmin o vaxtı ilə səsləndirilmiş iddialar Avropalıların öz tərəfindən artıq inkar edildi və onlar Azərbaycana doğru, demək, belə deyək, istiqamət götürüblər və çalışırlar ki, Azərbaycanla münasibətlərini həqiqətən də genişləndirsinlər. Çünki Azərbaycan danışan yox, həyata keçirdiyi təşəbbüslərin hesabına bütün o əsas oyuncuların hamısının diqqət mərkəzindədir. Və bu baxımdan da görürsünüz, məsəl üçün, biz Avropa İttifaqından çox şey tələb eləmirdik və xahiş də eləmirdik. Bəli. Avropa İttifaqı indi bizdən artıq çox şeyləri xahiş edir. Və bu onu göstərir ki, yəni bizim xarici siyasətimizdə elə bir trend özünü əks etdirir ki, biz özümüz ilk növbədə vacib məqamlara köklənə bilirik və öz tərəfdaşlarımızın da diqqətini həmin məqamlara yönəldirik. Batov müəllim, sizin danışdıqlarınızın məntiqi nəticəsi olaraq bir sual vermək istəyirəm. Sizə Avropanın, bax, Azərbaycana olan bu marağı, artmaqda olan marağının fonunda, müqabilində Rusiya Azərbaycana, yəni Azərbaycanla daha sıx əlaqə saxlamaqdan ötürü nələrə gedə bilər? Yəni, burada artıq konkurensiya yaranır, mən, bu baxımdan deyirəm. Ola bilsin, amma konkurensiya belə baxanda çox normal bir prosesdir və onu təbii qəbul etmək lazımdır. Ancaq burada bir 5 il, ola bilsin 10 il bundan əvvəl həm Rusiya, həm də Avropa, eləcə də Qərb Birliyi, onlar çalışırlar məsəl üçün, Azərbaycan kimi dövləti öz planlarında istifadə etsinlər. Yəni, Azərbaycana artıq, belə deyək, subyekt kimi yox, bir əlverişli element kimi nəzər salırlar. Amma əslində Azərbaycan heç özgə onlara baş qoşmadı. Daha doğrusu, onları inkar etdi. Həmin o cəhdləri də puça çıxarda bildi. İstər Rusiya, istər Avropa İttifaqı. Eləcə də Amerika Birləşmiş Ştatları. Yəni, onlar çalışırdılar Azərbaycanı bir alət kimi istifadə etsinlər, amma bu alınmadı. Və Azərbaycan göstərdi ki, özünün ötkəm, özünün çox təbii və istədiyi formada maraqlarda uyğunlaşan bəli, yetişdirdiyi prioritetlər kompleksi var və həmin o komplekslər əgər Azərbaycanın maraqlarına cavab verirsə, onları biz həyata keçiririk və istənilən dövlətlə də münasibətimizi qururuq. Əgər yox, onlar məkilli bir belə deyək, nüvə özündə daşıyır və onların öz maraqlarına uyğundur və istəyirlər bizi kimlərsə üzə qoysunlar, bizdən istifadə etsinlər və s. Yəni, buna biz nə rəvac verdik, nə buna biz bir cavab verdik. Sadəcə, dedik ki, bizə bu maraqlı deyil. Yəni, bu baxımdan da Azərbaycanın, mən deyərdim ki, xarici siyasəti tam şəkildə özünü doğruldur və bizim o milli doktriniyaya cavab verir. Azərbaycanın Rusiya ilə bağlı, Rusiyanın əleyhinə oyunlarla bağlı bir məkana dəfələrlə çəkmək istəyirlər, çevirmək istəyirlər, amma Azərbaycan buna getməyib. Sizcə rəsmi Bakı üçün bu rahat olub, asan da olub? Bilirsiniz, siyasətdə bir çox məsələlər, birincisi, siyasi elitaların qətiyyəti ilə əlaqələndirilir və bu da təbiidir. Yəni, biz uzağa getməyik. Ermənistan timsalında belə zəif, sonra xarici amillərdən asılı bir dövləti müşahidə edirik. Yəni, o özünü aldatmağa, özünü istifadə etməyə imkan verir və ola bilsin, hətta buna çox böyük məmnuniyyət də gedir. Ancaq Azərbaycan o silsilədən olan dövlətlərdən deyil. Yəni, Azərbaycanın birincisi özünün xarici siyasət konsepsiyası var. Digər tərəfdən dediyim kimi Heydər Əliyev və İlham Əliyevin doktrinası var ki, Azərbaycan müstəqilliyini daim gərək inkişaf etdirsin və möhkəmlətsin. Yəni, inkişaf olan siyasi doktrinamızda Rusiya münasibətdə də kifayə qədər açıqlamalar var. Bəli, var və həm də milli təhlükəsizlik konsepsiyamızda da Rusiyaya dair münasibətlər var və onlar da ondan ibarətdir ki, yəni biz prinsip etibarilə həm bölgədə, həm də dünyada ən üstün tutduğumuz prinsip tərəfdaşlıqdır, amma bərabər hüquqlu tərəfdaşlıqdır. Və o baxımdan mən sizə də hətta burasında deyim ki, vaxtı ilə elə Moskvanın özündə də Azərbaycanı qeyri-ciddi qəbul edən dövlətlər var idi. Nə qədər də bu paradoksal görünsə, hətta Heydər Əliyev dövründə də belə bir münasibət vardı ki, qondarma dövlətdir.
Amma zaman zaman biz gördük ki, Heydər Əliyevin qoyduğu o təməlin üzərində qalxan bizim o milli suverenliyimiz, sonra bizim özümüzə arxayın olmamız, sonra bir çox problemlərin, ağır problemlərinin öhdəliyindən öz gücümüzlə gəlməyimiz artıq göstərdi ki, bəli, yox, Azərbaycan elə dövlətdə o belə deyək, yalancı, ingiliscə deyək, fail countries deyirlər, states deyirlər ingiliscə, yəni özünü doğrultmayan dövlət deyilik. Yəni biz artıq oturuşmuş, özümüzü dərk edən, öz milli hissimizi inkişaf etdirən bir məmləkətik və bu baxımdan da cəmiyyətin, dövlətin bir-bir arasında olan sıx münasibətlər var. Siyasi institutlarımız inkişaf edir, ictimai institutlarımız, nə bilim, vətəndaş cəmiyyətimiz inkişaf edir və bunlar hamısı ayrı-ayrı belə deyək, pluslar olaraq, ayrı-ayrı bizim imtiyazlarımız olaraq bir yerə toplananda adı böyük bir və bütöv bir fikir formalaşdırır ki, yəni Azərbaycan güclü, özünə arxayın dövlətdir və onun aydın həm daxili, həm xarici siyasəti var və onunla iş birliyinə girmək nəinki məsləhətdir, lazımdır. Tökməl, deməli, bu prezidentlərimizin görüşü ərəfəsində baş nazir Dmitri Medvedevin iqtisadi əlaqələrin daha geniş səviyyəyə çatdırılması üçün diplomatik görüşlərlə bağlı bir sərəncam oldu. Sizcə təsadüf idi, yoxsa bu görüş ərəfəsindən bunun xüsusi bir müstəsna bir əhəmiyyəti var idi və yaxud da ki, bir nəyəsə hesablanmış bir sərəncam idi? Bilirsiniz, o sərəncam sonra iki dövlət arasında fəaliyyətə başlamış artıq işgüzar şura, bunlar hamısı nədən xəbər verir? Ondan xəbər verir ki, yəni Rusiyanın ekspertləri, xüsusilə də iqtisadiyyat sahəsində ixtisaslaşan ekspertləri artıq öz qənaətlərini veriblər ki, Azərbaycan bizə lazım olan dövlətdir. Məhz onun iş bacarığı, iş qabiliyyəti olmasına görə, potensialı olmasına görə, özünün imkanlarına görə. Yəni biz burada körtəbii şəkildə hansısa prioritetlərimizi ifadə etmirik. Biz onları düşünüb daşıyırıq. Onların ətrafında bir proqram qurulur, konsepsiya qurulur və müxtəlif bizim elitaların demək hissələri, daha doğrusu ayrılmaz hissələri, yəni birgə fəaliyyət göstərəndən sonra biz də bütün o xaricdən gələn istər təhdidlər, istər çağırışlar, onların hamısından bağlı yəni mütəmadi iş gedir. Və bunların əsasında da bizim xarici partnyorlarımız, o cümlədən də Rusiyanın elitası, onlar gözəl başa düşürlər ki, yəni Azərbaycana hansısa bir imperativ, hansısa bir siqnal göndərilirsə, deməli Azərbaycan buna mütləq cavab verəcək və cavab da aydın cavab olacaq. Yəni yenə burada mən Ermənistanı paralel gətirmək istəyirəm. Görürsünüz indi Rusiyada hansı vəziyyət yaranıb Ermənistanla bağlı. Qeyri-müəyyən, yəni Rusiyanın elitası bilmir, çaşqın vəziyyətdədir ki, bəs bu ölkə ilə nə etmək lazımdır, biz nə edə bilərik? Bir tərəfdən biz strateji müttəfiqik, digər tərəfdən Ermənistan demək mərkəzdən qaçma meyllərinə yönəlir. Qəlbə meyllər. Və bəli, və bunun müqabilində Azərbaycanla bağlı yəni aydın bir fikir var ki, xeyr, Azərbaycan çox praqmatik bir siyasət yetirən məmləkətdir, həyata keçirən məmləkətdir. Yəni, bütün bunları görməkdən ötürü, Ermənistanda hakimiyyət dəyişməlidir, qəlbə meyillənməlidir ki, Azərbaycanın bu loyal siyasəti, balanslaşdırılmış siyasəti, ümumiyyətlə Rusiyaya qarşı xüsusi münasibəti ortaya çıxsın sizcə? Bilirsiniz, mən elə başa düşürəm ki, yəni Azərbaycan burada düzdür. Biz ətrafımızda baş verən proseslərin hamısını əlbəttə ki, həm diqqət mərkəzində saxlayırıq, həm də onların dəyişilməsi ilə müvafiq olaraq öz hərəkətlərimizə, fikirlərimizə, ideya bazamıza hardasa bir yeni yön veririk, ya bir istiqamət veririk. Ancaq Azərbaycan o əsas istiqamətlərdə, əsas proseslərin çərçivəsində öz yolu ilə gedir və istər-istəməz o potensialımız artır. Çünki iqtisadi inkişaf varsa, sonra xarici əlaqələrimiz güclənirsə, sonra yeni məmləkətlərlə biz strateji əməkdaşlığa əgər qoşuluruqsa, deməli bizim potensialımız artır, getdikcə artır. Yəni biz dinamik şəkildə, dinamik bir ritmdə olan məmləkətik. Bu baxımdan Rusiya onu nəzərə alır və təsadüfi deyil ki, yəni İlham Əliyevin indiki səfərində, bu dövlət səfərində iqtisadi blok demək olar ki, ən başlıca yerlərdən birini tutur. Niyə? Çünki Rusiyanın özü də bu saat. İndi o sanksiyalar siyasəti öz yerində qalsın. Yəni Qərbin Rusiyaya dair sanksiyaları. Amma bilirsiniz, biz qonşu dövlətləriyik. Sonra o sanksiyaların müəyyən mənada münasibətlərin formalaşmasının təsiri varmı sizcə? Bilirsiniz, olur. Var və olur və ola bilər də. Ancaq məsələ burasındadır ki, artıq Amerika Birləşmiş Ştatları mən deyərdim ki, İfrat dərəcəsində bu sanksiyalarla məşğul olur və Amerikanın daxilində indi bu saat böyük bir narazılıq var. Amma istər-istəməz, sualınıza cavab verim. Ancaq istər-istəməz, yəni onların üzərində işləyən o beyin mərkəzləri, sonra iqtisadi ekspertlər, şuraları və s. onlar onsuz da çıxış yollarını tapırlar.
Tapırlar çünki belə gedə bilməz. Bilirsiniz, o kimsə kimisə nəyə görəsə tənbih etmək istəyir, kimsə kiməsə bir problem yaradır ki, onun hərəkətini bir qədər ləngitsin. Ancaq bilirsiniz, çıxılmaz vəziyyətlər yoxdur. Hər bir vəziyyətdən çıxış yoxları var. Bax, Tofiq müəllim, Ermənistanda yaranan vəziyyət, yəni hakimiyyət dəyişikliyi, eyni zamanda qarışıqlıq, qeyri-müəyyənlik, Rusiya olan münasibətlər artıq aydındır müəyyən mənada. Bax, bu münasibətlərin fonunda cənab prezidentin Rusiya səfərinin həm də bir pərdə arxası tərəflərini şərh edirlər ki, daha çox bu məsələdə Qarabağla bağlı nəyəsə nail olmağa ümidləri şərh edirlər. Sizcə bu nə dərəcədə əsaslandırmaq olar bunu? Bilirsiniz, mən sizə bir şey deyim. Düzdür, təbii ki, Qarabağ problemi, yəni bizim daha doğrusu... Yəni, heç vaxt, özür istəyirəm, fikrinizi bölürəm, heç vaxt Rusiya ilə İran arasındakı münasibətlər bu qədər pis olmayıb. Yəni, bu fonda İlham Əliyev Rusiyaya səfər edir. Ola bilərmi ki, yəni bu qarmaqarşılığın, Ermənistanla olan münasibətin fonunda biz nəyəsə nail ola bilər Qarabağla bağlı? Təbii ki, siyasətin elə bir nömrəli vəzifəsi ondan ibarətdir ki, yəni dövlətlər öz əsas problemlərində əlverişli vəziyyəti birincisi formalaşdırsınlar, sonra ondan istifadə etsinlər. Amma burada Qarabağ məsələsi ilə bağlı və daha doğrusunu desək, daha dəqiqini desək, Azərbaycanın ərazi bütövlüyünün bərpası ilə bağlı vaxt var idi ki, biz həmin o problemin kölgəsində idik, cavan dövlət olaraq. Amma indi elə bir şərait yaranıb ki, həmin o problem Azərbaycanın inkişaf qayasının kölgəsinə düşüb. Yəni, indi biz o səviyyədəyik. Yəni, söhbət burada tək bizim valyuta ehtiyatlarımızdan, iqtisadi patentlərdən getmir. Azərbaycan, yəni, həmahəng öz daxili xarici siyasətini aparmaqla, yəni, özünün manevr qabiliyyətini, çevikliyini göstərir və görürsünüz, təsadüfi deyir ki, artıq İtaliyanın prezidenti Azərbaycana rəsmi səfər eləyir. Prezident Əliyevlə söhbətdə qayıdır, deyir ki, bəli, o qaz dəhlizi ilə bağlı bizim ölkədə bəzi qüvvələr aranı qarışdırdılar, ancaq onlar cavablarını alıblar. Yəni, bu xətt işləməlidir. Yəni, bu işdə də müəyyən məndə Rusiyanın özünü günahlandırmışlar. Əlbəttə ki, ola bilər. Ola bilər. Yəni, burada heç nə istisna etmirik. Çünki bu siyasətdir, siyasətdə də sonra daha doğrusu iqtisadiyyatdır, geo-iqtisadiyyatdır. Orada da ki, rəqabət var və olacaq, həmişə olacaq. İndi hansı qüvvə idi, hansı tərəfdən o qidalanırdı, o ikinci məsələdir. Ancaq İtaliyanın prezidenti, hətta biz bilirik ki, İtaliya parlament respublikası, ancaq prezidentin bu sözü deməsi, yəni qanunverici hakimiyyətinin nümayəndəsinin, rəhbərinin bu sözünü deməsi o deməkdir. Yəni, biz sizə inanırıq və Azərbaycanın biz imkanlarını qəbul edirik, tanıyırıq və onları biz özümüzdə, yəni özümüzlə birləşdirərək, öz imkanlarımızla birləşdirərək biz yeni bir geo-iqtisadi situasiya yaratmaq istəyirik. İndi bütün bu proseslərin fonunda konkret olaraq bilmək istəyirəm, Qarabağla bağlı. Qarabağ problemi, təbii ki. Yəni, ən çox ümid bunun üzərində qurulub. Yəni, bu görüşdən sizə olmalıdır. Bu görüşdə, indi mən onu, heç kəs bunu deyə bilməz ki, hansı məcrada, hansı kontekstdə bu söhbət olacaq. Təbii ki, Qarabağ məsələsi müzakirə mövzusu kimi olacaq və ola bilməz ki, İlham Əliyev bu barədə öz Rusiyalı həmkarlarla danışmasın və yenə də deyirəm ki, oyunun qaydaları indi əgər onların əlverişli məqamlarından danışmaq yerinə düşürsə, onlar Azərbaycanın maraqlarına qulluq edir və biz bunu görürük və ən azı biz görürük ki, indi məsəl üçün kollektiv təhlükəsizlik müqaviləsi təşkilatı ilə bağlı nə dərəcədə diskussiyalar gedir ictimai səviyyədə, siyasilərin arasında, digər tərəfdən müxtəlif qruplar səviyyəsində. Müxtəlif səviyyələrdə müzakirə olunur. İndi burada əsas məsələ var. Yəni, bizdə Azərbaycanda nikbin fikirlər söyləyənlər də var, bədbin fikirlər mövqədə olanlar da var. Ancaq bu kimin istəyidir? Bu Azərbaycanın istəyidir, bu Rusiyanın istəyidir. Və bu yaxınlarda bəli. Və üzr istəyəm, hətta həmin təşkilatda olan bizim tərəfdaşların istəyidir. Çünki, bilirsiniz, zəif ölkə ilə sonra qeyri-müəyyən siyasət yerdən ölkə ilə heç kəs iş birliyi bulmaq istəyir. Zəif olacaqsan, güclü ilə güclü. Əlbəttə. Və bu Rusiyanın istəyidir. Təbii ki, bütün bu kompleks məsələlər hamısı təbii ki, öz müzakirəsini tapacaq. Bax, o səfər ərəfəsində bu kollektiv təhlükəsizlik müqaviləsi, təşkilatı məsələsi müzakirəsi sizcə bir təsadüf edir? Bilirsiniz, ümumiyyətlə mən bu məsələyə daha doğrusu hətta heç deyərdim ki, regional kontekstdə yox, qlobal kontekstdə baxıram. Niyə? Görürsünüz, bax, bizim ən yaxın müttəfimiz kimdir? Türkiyədir. Türkiyə Rusiya ilə niyə yaxınlaşır?
Suriyədə maraqları toxuşur. Orada bir çox kompleks, məsələn, yaxın şərq problemi ümumiyyətlə var. Yaxın Suriyə şərqlə, problemi bəli, var. Suriyə bəli, problemi nə var. Bilim, sivilizasiyalar arası münasibətlərin gərginliyindən dolayı vəziyyətdən çıxmaqla bağlı birləşib nəsə eləmək bəli, problemi var. Bəzi adamlar məsəl üçün Azərbaycanda bir ucundan deyirlər ki, yox, Rusiya bizə lazım deyil, bu KTMT təşkilatı lazım, KTMT təşkilatı lazım. Müstəqilliyimizi itirəcəyimizdən qorxur adamlar, yəni körtəbi şəkildə. Abubatil, belə deyək, nəzəri bir şeydir, ancaq ciddi və professional baxış başqa bir şeydir. Yəni, peşəkarların bu məsələyə münasibəti başqadır. Bilirsiniz, insanlar sonra, mən yenə deyim, məsəl üçün, ictimaiyyət, onlar bu məsələ ilə bağlı müxtəlif fikirlər yürüdə bilərlər və bir yürülürlər də, bu onların hüququdur, bu onların haqqıdır. Ancaq ciddi siyasət eksperimentləri sevmir. Yəni, əgər burada Azərbaycanın siyasi rəhbərliyi bu və ya digər məsələ ilə bağlı hər hansı bir qərara gəlirsə, deməli, bu lazımdır. Deməli, bu artıq gələcəyin çağırışları və hətta təhdidləri səviyyəsində bu düşünülmüş bir məqamdır. İndi olacaq, olmayacaq, biz qatılacaq, amma yenə deyirəm ki, burada əsas məsələ odur ki, bunu Rusiya istəyir, bunu orada o təşkilatda olan bizim tərəfdaşlarımız istəyirlər. Çünki onlar da hiss edirlər ki, bilirsiniz, o bloklaşma bir müddət Sovet dağılandan sonra bir balaca arxa plana keçdi. Ancaq biz yenə görürük ki, yeni bloklar yaranır. Yəni, burada Çinin amili var, burada Rusiyanın öz amili var, burada şərq-qərb münasibətlərinin, nə bilim, Avrasiyanın özünün... Bəli, qutubləşmə bu dəqiqə yəni aktual məsələlərdən biridir, dünyanın əlbəttə, problemidir. Əlbəttə, və biz, bilirsiniz, biz elə ölkələrdən deyilik, yəni bizim haqqımızda desinlər ki, Azərbaycan ayaq altında qalıb. Ermənistan ayaq altında qalıb. Bax, qala bilər də və qalıb. Amma biz artıq elə bir subyekti özümüzdə ehtiva edirik ki, yəni bizimlə istəyirlər ki, iş birliyi qursunlar. Həm də tək geo-iqtisadiyyatdan getmir söhbət. Geosiyasi kontekstdə də bu məsələnin aktuallığı həddən artıq yüksəkdir. Türkiyənin, Azərbaycanın münasibətləri kifayə qədər bu dəqiqə normal hesab eləmək olar. İstər iqtisadi, istər siyasi maraqlar baxımından deyirəm. Və eyni zamanda Azərbaycanın münasibəti də çox ciddi şəkildə fərq var Ermənistanın münasibətin fonunda. Burada sizə elə gəlmirmi ki, üçbucaq yaranır? Rusiya, Türkiyə, Azərbaycan. Yaranırsa bunun Azərbaycanın xeyri nə olacaq? Hətta orada 2-3 bucaq var, mən deyərdim. Rusiya, Türkiyə, Azərbaycan, Rusiya, Azərbaycan, İran. İran. Əlbəttə. Hı-hı. Çünki, bilirsiniz, mən yadınıza bir şey salam. Angela Merkelin səfəri zamanı Angela Merkel burada Bakıda olarkən öz sözündə nəyi vurğuladı? Qayıt dedi ki, Azərbaycanın yerləşdiyi elə bir bölgədir ki, yəni bizim üçün tale yüklüdür, yəni həyatı baxımdan əhəmiyyətlidir. Amma həm də biz bu amilin üstünə Azərbaycanın özünün qüdrətini və işgüzarlıq imkanlarını gələndə artıq bu böyük bir anlama çevrilir. Yəni biz burada Azərbaycan haqqında artıq belə deyək, zəif yox, güclü bəndi görürük. Yəni onlar görürlər daha doğrusu. Evet, və ona görə də Angela Merkel burada düşündüyünü dedi və onlar bu məsələni çoxdandır götür-qoy eləyirlər. Nə dərəcədə Azərbaycandan təkidlə xahiş edirdilər ki, bəs o assosiativ müqabiləyə qol çəkin. Siz də qatılın Ukrayna ilə, nə bilim, Gürcüstanla bərabər, Moldova ilə bərabər, siz də qatılın. Amma bizim prezident nə dedi? Dedi, biz onsuz da elə bir problem yaşamırıq Avropa İttifaqı ilə. Onsuz da bizim inteqrasiyamız gedir. Və siz dediyiniz dövlətlərdən daha çox Avropa inteqrasiya olunmuş bizik. Sizin enerji təhlükəsizi təmin edən bizik. Bizim bütün kommunikasiyalar hamısı qərbə doğru gedir. Və biz lazım olanda, biz bunu özümüz lazım bilsək, əlbəttə ki, biz bu işi eləyəcəyik. Nə qədər çalışırlar bizi şirinlikləndirsinlər ki, aynə bilin, viza rejimini biz yüngülləşdirəcəyik, filan şey olacaq. Amma biz onlara allanmırıq. Yəni, bizim nəzərimizdə olan bir şeydir. Yəni, rasionallıq prinsipi. Bir halda ki, bir şey həqiqətən də özü ilə yüngüllük, bir effekt, bir rasional nəticə gətirirsə, təbii onu özümüz də anlayırıq ki, bu bizə lazımdır. Çox məmin, yenə də mən məsələni Qarabağ məsələsi üzərindən, problem üzərindən gətirmək istəyirəm. Çünki bizim Rusiya ilə həll edə bilməyəcəyimiz elə bir ciddi məsələmiz yoxdur. İstər siyasi, istərsə də iqtisadi baxımından. Yəni, yenə bir şeydir ki, daha doğrusu gözləntilərimizin daha çox olduğu sahə Qarabağ məsələsidir. Və həmsədir ölkə olaraq və Azərbaycanla indi görüntü oldu ki, münasibətlər də normaldır. Həmsədir olaraq birdən bu ölkə Ermənistan 200 milyon dollar kredit verir silah-sursat satın almaq üçün. Yəni bu məsələlərin müzakirəsi hansı formada aparılır sizcə? Bilirsiniz, birincisi mən yadınıza salmaq istəyirəm ki, Ermənistan KTMT-nin üzvüdür və orada müəyyən bu ölkə üçün güzəşlər var, yəni imtiyazlı bir rejimlər var. Digər tərəfdən Ermənistan elə bir ölkədir ki, onun demək olar ki, iqtisadiyyatı getdikcə geriləyir və özünü kreditlərlə
bilavasitə o yüngülləşdirmir, ağırlaşdırır. Yəni öz üzərinə elə bir yük götürür ki, onları sonra ödəmək lazımdır. Üçüncü, bu heç kəs üçün sirr deyil ki, Rusiya deyəndə biz, Rusiya bir elita deyil. Orada bir neçə maliyyə qrupları var, orada bir neçə belə deyək, sənaye qrupları var, hətta maliyyə sənaye qrupları var. Yəni onların özlərini biz Rusiya dedikdə Rusiya tək Kreml deyil. Orada başlayın məni. Putin iradəsindən kənarda nəsə eləmək olar bu oyunda? Təbii, əlbəttə ki. Əlbəttə ki, orada elə qruplar var, elə qruplar, ermənilərin lobbiləri var. Yəni onların lobbiçiləri var ki, onlar ermənilərin ayağını heç vaxt vermirlər. Başlayın məni, mən sizin yanınızda bir şey sanmaq istəyirəm. Son dəfə İlham Əliyevlə Vladimir Putin harada görüşdülər? Soçida görüşmüşlər. Yazı yəni ki, buna qabaq. Əlbəttə. Kimsiz keçdi o görüş? O görüşdə xarici işlər nazirləri olmadı. Lavrovsuz bəli yadır. Deməli, bu nə idi? Və Prezident İlham Əliyev orada bütün hər şeyin üstünü açmışdı. Olduğu kimi demişdi ki, bəs bizim münasibətlərə mani olan qüvvələr var sizin ölkəzdə və bu təsadüfi deyildi. Və ona görə də lobbiçilər var. Bəli, Putin, biz Putin deyəndə bəyəm, əstəğfurullah, Putin Allah tərəfindən bəyəm, Allahın əli onun üzərindədir. Xeyr, o da əhatə olunmuş bir personadır, siyasi liderdir və ona da təsirlər var, ona da təziqlər var. Və o baxımdan, bilirsiniz, bugün və dərhal bu məsələ düzəlməlidir, həllini tapıq, xeyr. Biz o, üzr istəyirəm, o həllin nöqtəsində biz yaxınlaşırıq. Məsələ bundadır. 200 milyonluq kredit Azərbaycanın imkanları qarşısında bir şey deyil. Yox, təbii ki. Və öz yadınıza salmaq istəyirəm ki, Ermənistanın öz ekspertləri qeyd edirlər ki, Rusiyanın Ermənistana verdiyi silah sursat hamısı köhnəlmiş, vaxtını bitirmiş silah sursatdır. Azərbaycana ən son, bəlkə, ola bilər ki, bu bir balaca baha başa gəlir bizə, ancaq biz öz maraqlarımızı üstün tutaraq elə bir şeyləri alırıq ki, o bizə mütləq şəkildə lazımdır və gələcəkdə lazım ola bilər. Hər halda iqtisadi sahədə vəziyyətimiz normaldır, iki ölkənin münasibətləri baxımından deyirəm. Siyasi sahədə də vəziyyət o qədər də pis deyil, ürəyə açandı hər halda. Bir dənə qalır Qarabağ məsələsi. Ümid varam ki, bu görüşdə, səhərki görüşdə yəqin ki, nəyəsə nail olacaq, ən böyük problemimizi həll edəcək. Hamı ümid vardı və həqiqətən mən elə söyləyə bilərəm ki, biz hərəkətimizə davam edirik və həmin o istədiyimiz nöqtəyə yaxınlaşmışıq. Minnətdaram sizə dəvətə qəbul edəcək. Çox sağ olun, minnətdaram. Sağ olun.